Salam uşaqlar, bugün sizinlə mən Samir və bugün biz sizinlə Minecraft Hunger Games'in ikinci bölümünü çəkəcəyik. Qurban yoxdur, Qurban nəsə rubrük qiymətləndirmə imtahanına hazırlaşır bir qidə. Hər nəysə, çalışacağım özüm çəkim, özüm bilmirəm necə də yaxşı oynayıram. O vaxtdan bəri nə qədər yaxşı güclənmişəm, amma çalışacağım ki, oyunum göz oxşayıcı olsun. Deməli, ilk öncə nə çıxdı qabağımıza qəşəng? Kötü də alar. Deməli, getdik. Öl, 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 öl. Öl, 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 öl. Öl, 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 az qalıb, az qalıb. Ölə qaqaş. Ölə. Əş, öl, əş. Estağfurullah. Kimdilər bunlar? Töhdün nəyi var? Nə qədər vurdum? Oh be, yaxşı canımı qurtardıq. Nə var burada? Qəşəng. Bunun sword var. Hə, nəsə, qəşəng-qəşəng şeylər var. Gəlin birinci bunu geyinək əynimizə. Sonra bu şəpitləri taxaq ayağımıza. Sonra tavşanlıq birinci bölümdən də sevdiyim şeyi qoyaq bura. Bunu da qoyaq bura. Və davam edək. Dı-dı-dı-dın. Video qədər də maraqlı olmağını hesab eləmirəm. Onsuz da fəri çəkə də bilməm. Hər nəsə, bu aclığım getsin mənim. Aclıq get. Ora çatana qədər də gedər yəqin ki. Getdik. Deməli, bu bölüm, bu arada çalışacağam. Abunəçiniz əgər 100-ə çatsa, deməli, map çəkəcəm. Minecraftda ən böyük maplərdən birini sizə tanıtacağam. Çox gözəl bir mapdir. Xoşunuza da gələcək, inanıram. Bu arada həm də yaxın mən bir dənə server atacağam. Server. Serveri Minecraftda necə düzəltmək olar? Belə bir dənə şeydir. Tursik. Getdik. Sumul, elə bildim adam var ha. Deyəcəkdim 100% baxıb bura, amma hər nəysə. Yadından çıxar bura baxmaq. Bunu götürək. Bunu da götürək. Inventory'a. Bunu da taxaq əlimizə. Getdik, full setdik. Hoppa, getdik. Bir dənə almadan zaten tapsaydı da belə yüngül-müngül şey şuylar. Ki, aha, əla. Yaxşı şey sözünün üstündə çəkir. Bunu dəyişək bundan. Davam, davam edirik. Gedək. Burada mən bir dənə kazino bir dənə... Aha, qıqışıq. Gələ. Gələ bura. Qız qalx. Öl, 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 öl. Yox. Belə ölərsən sən. Sən bizim kimi professionalların əlində nəsən ki sən? Uy dedim, nələri var imiş, ola qaqaş. Hə, nəsə, gəlin bunları yığaq. Seslər, baxmaq da yadından çıxır. Yazıq adam o qədər şeymiş ki, o, dəmir. Deməli, nə lazımdır bizə? Bizə bu qarpıza qoymaq lazımdır flint yerinə. Bu arada qop, gözlə bir dəqiqə. Kimsə gəlsə tez aradan çıxmaq üçün. Bunu yeyək. Davay, boşaldıq. Bunu boşaldıq. Bunu, bunu, bunu. Bunu, bunu, bunu. Bunu. Əşi, bunu süpürdük bəs olma. Bu, bu. Bir dənə çubuq tapalım, qaqaş. Bırakın. Bir dənə çubuq tapaq. Sən canı. Sən canı. Kim daha burada? Hər nəsə, gəl bunu çıxaq, bunu təpəsinə bilməsin. Ya da ki, tullanmır bu buradan o. Ya da ki, bunu bir dəqiqə pauza edək. Geri döndük, heç bir şey yoxdur. Deməli, buradan qalxaq. Bunun başında bir dənə chest olmalıdır. Yenə ət, pişmiş toyuq. Hə, bunun burasını tullanmaq istəyirəm. Oppanmaq. Nətər oppanırlar? Mənim özüm də bilmirəm. Hər nəsə, bunu belə. Dostlarla oyun daha maraqlı olur. Əlbəttə ki, baxanda bilinir ki, hansı daha maraqlıdır. Adam kimi bir şey qoyun burada. O, utanmırsınız, neyiniz. Lag qaqaşımız da bizdən əl çəkmir. Bırak lag. Xoşum gəlmir mənim iş lagdan. Kim xoş gələcək. Qalxaq. Ooo. Dostum mənim. Çox stop elədik videoda, yəni bir stop eləmişik. Çox qudurmayaq. Hər neysə, bunun, xəzinə bunu deyirdim, amma o qədər də xoşum gəlmir. Bunun başında da bir dənəsi var. Çubuq, çubuq. Çubuq qaqaş, çubuq. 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 Daha gözəl göründüyünə görə. Qızılla göz oxşayan. Samir olmaq üçün gəlirik. Bunun da buna yaxın işlər. Var idi bir dənə aşağıda desəm, bir də olmasa da bir yuxarı qaydan görəm. Gold ingotumuz da var. Ingotunu indirik, mən də bilmirəm hələ ki. Ay səni. Buranı deyirdim, buradan ötəri bir şey çıxmadı. Ay Allah, bir dənə çubuq verin. Bir çubuğa həsrət qalmışıq. İmkan verin, dəmirdən qılıncımızı düzəldək. Nə olacaq, nə olacaq? Qalxırıq. Qalxdığımızın da danışığını yalan. Nə gündür, yala biz. Bu məhpi neçə dəfə oynamışıq. Ümumiyyətlə, biz Hunger Games ikinci zəhmət üçün qurbanla öldürmüşük özümüzü. Şimdi sonra axırda qurban olmuş özüm sevmişim. Yersiz olub. İnşallah bunu da əjdər kəsən. Buna deyərəm oyun. Buna deyərəm oyun. Gəlin bura kim idi? Qabağımda çərəm hamımızı. Oy. Oy. Yayımız da var. Biz artıq özümüzü xoşbəxt hiss eləyə bilərik. Bəli, özün evindəki kimi hiss elə. Nə evində? Bu. Mapın bu tayını gəldik. Nəsə gizlənməyim. Maraqsız oldu biraz. Bunun burasına gedək. Burasına yox, burasına. Tullan da, ha. Oy. Adam bu qarpızlar rədd edir. Şəp, şəp, şəp. Yəh belə. Rahat, rahat. Sonra getdik buna. İnşallah bunu udaram. Xoşbəxt olaram. Qıqış. Buradan sulu yerlərə də sulu fırlanacaqlar. Demirəm, o birisi fırlanacaqlar. Ha, burada. Getdik ora. Düdüdüdün. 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 Bu qədər mənasına. Biraz mahnı əlavə eləyərəm bəlkə. Bəlkə də yox, heç istəməm əlavə. Qəşəng, özümün çox qəşəng səsim var. Bilməm nə tər oxuyum, amma nəysə mənası olacaq. Bu paintball da pis çıxmadı, video çəkdik, qəşəngcə. Crafting table bunun təpəsinə bir dənə çubuq çıxsın buradan. Oha! Qıl payı qurtardım. Estağfurullah. Onu qoyaq başımıza. Çubuq var burada, çubuq. Çubuq. Ayda çubuq. Atdığım gəlməsin amma. Çubuq yoxdur. Olmadı ye qaqaş, olmadı. Heç olmasa əjdərçəsən ondan güclüdür, ölümümüzü çox yordu. 2 nəfər öldürdük, yaşayanlar 5 dənə kişi qalıb. Yəni aclığımız da olsun, o da nəyimiz var qoyacaq. Inventoriya. Hə, gəlin belə eləyək onu, qısaca. Bəli, buralarda bir 5-10 dəqiqədən sonra əməlli başlı yanğın baş verəcək. Davam eləyək, robot kimi danışıram. Kimsə bura bir şey qoymuyor. Çubuq, çubuq, çubuq. Ya da ki, doldum yox. Kimsiz deyilsiz? Mənim şişlərimi verirəm sizə. Dırnə dolmuram. Bunu da ataq, bunu da ataq, bunu da ataq, bunu da ataq. Başqa nə qaldı? Zapas, bu qaldı bir dənə. Bəsdir. İndi bunları yandıraq belə, beləcənə, gözəlcəsinə sesdə yandıraq. Qaqaş yanmır, yanmır. Yanmır, sesini yandı deyə. Adam, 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 adam. Adam istəyirəm, adam, adam, adam öldürmək istəyirəm. Profesionallaşmışıq. Oysa Qurbanın heç bir oyunun marağı yoxdur. Bu Qurban da Rebirth qiymətləndirmə imtahanına hazırlaşır. Bir məktəbdə oxumaq üçün mən istedadlarda oxuyuram. Oyunum kimi özüm də istedadam. Özüm də istedadam. Bu setimi yeniləyək. Yəni, bunu da belə qoyarıq, bunu da belə qoyarıq, bunu da belə qoyarıq. Belə. Papaq kimin bəxtinə düşsə bəxtəbərdir. Aa, qəşəng. Qalxaq yuxarı bir dənə ideya var. İdeya gəldi ağlıma. Çox gözəl bir ideya gəlib ağlıma. Görək bu ideyanı mən necə qiymətləndirəcəm. Götmək yaddan çıxmayıb. Çıxarış, çıxarış. Oye, indi gəlin kim varsa, gəlin, gəlin, gəlin. Ölüm oyunu nə qədər vaxta bitir, hə, mənim vecimə də ölən nə qədər vaxta bitirsə. Hərdəsə uzaq başı 7 dəqiqədə də olacaq. Onun təpəsində də var. Təpəlik binalar hardadır orada. Təpəlik şeyşüylər. Bu vertolyota mən keçən dəfə baxmışdım, amma bir şey tapamamışdım. Ona görə də getdim. Ooo. Qaqaş, sən kimdən gizlənmirsən? Mənim kimi sandırır səni hər zaman tapar. Amma ki... Adam var ya. Adam, adam. Karpuzlarımızı yiyək. Karpuz nəsə çox verir axı, çox can doldurur normalda. Bunlar niyə qudurublar? 4 blocks deyib, çift çıldırın olayı. Bir şey yoxdur burada. Cəbirimizi bura bax, ha. Breeze Island. Bıraxdığımız Breeze Island'da qalan. Daş qalın. Heç kimə vermərəm. Vermərəm. Qoy bir dənə bunun başına çıxaq belə. Yemək. Kim var? Hansı tərəfdə çaldı yoxdur? Ye, ye, baxaq kimimizə belə. Qaqaş, bir dəqiqə dayanın görək. Sizin Eldırımınız 50 saniyə başlaması vezmə verirəm. Oh! Oy səni. Qaqaş. Ölüm oyunun başladığı yerdə ölümsüzlük yaradığında bir dəqiqəlik. İmkan verin oyunumuzu oynayaq. Atona. 40 saniye başlayır. İnşallah bunu darım, inşallah bunu darım, inşallah bunu darım. Seriyamızı qırarıq. Təzə seriyamızı, təzə seriyamızı, təzə seriyamızı. Qarpız, qarpız, qarpız. Kimsə alevlərin içində yanır. Yanı, yan. Yanı, yan. Ya, bir dəqiqə qala. Bir bölü ölüm. Oy. 3 dənə kişi qaldı. Ölüm oyunu 20 saniye. Yavaşça düş, bıraktım. Qarşı onsa 9 saniye qalıb, 7 saniye. Özümüzü poxa batırmayaq. Şüjqalı ilə udmuşduq. Sən vaxtı idi. Yavaş ol ay qaqaş. Qaqaş yavaş ol. Ay yavaş ol boy. Estağfurullah, durun çıxdıq hətta. Ay poxa bağa. Hər nəsə əziz tamaşaçılar, burada da ikinci yer tutduq. Burada da mənə nə söyüm də mən. Yenə 2 nəfər tim olublar, bizi uddular. Hər nəsə, o da bilinirdi udacaqlar, full banner seti idilər. Amma bu videomuza baxdığınız üçün təşəkkürlər. Abunə olmağı unutmayın. Unutsaz da olar, unut deyişim olmur abunəmizə. Sağ olun, salamat qalın.